Ermənistan Silahlı Qüvvələrinin Baş Qərərgah rəisi Edvard Asryanın Azərbaycan hərbiçilərinin Cermux ətrafından geri çəkilməsi barədə son bəyanatı yeni qalmaqala səbəb olub. Asryan bunu oktyabrın 31-də gələn ilin büdcəsi müzakirə edilərkən demişdi. Rəqibin bölmələri itki verərək geri çəkilib və hazırda Cermux istiqamətində bizim cəbhə xəttimiz var ki, bu şəhərin təhlükəsizliyini təmin edir. Sentyabrın 16-sından sonra daha iki dəfə Cermuxda olmuşam. Orada hər şey yoluna qoyulub və hazırda vəziyyət nisbətən sabitdir. Amma Cermux sakinləri Azadlıq Radiosunun erməni xidmətinə deyiblər ki, Azərbaycan hərbiçiləri hələ də öz mövqeylərində qalırlar və onları adi gözlə də görmək olar. Ola bilsin ki, onlar hansısa mövqedən geri çəkiliblər. Amma tam əminliklə deyə bilərəm ki, onlar bizim gördüyümüz həmən təpədədirlər. Cermuxdan Arpa çayı boyunca yuxarı qalxanda artıq onları görmək olur. Elə bir böyük dəyişiklik olmayıb, amma zaman zaman onların həmin mövqedə görünməsi faktdır. Azərbaycanın Müdafiə Nazirliyi isə elə oktyabrın 31-də bildirib ki, Azərbaycan bölmələrinin Cermux istiqamətində mövqe atışmaları nəticəsində itki verərək geri çəkilməsi və mövqe dəyişikliyi barədə Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinə istinadla yayılan məlumat yalandır. Nazirlik oktyabrın 24-dən bu yana əməliyyat şəraitində heç bir dəyişiklik olmadığını bildirib. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Asryan sentyabrın 16-sında sərhəddə baş vermiş toqquşmalardan 3 gün sonra Azərbaycan hərbçilərinin 7,5 km irəliləyərək mövqe tutduqlarını, amma mühasirəyə düşdüklərini və tezliklə geri çəkilməyə məcbur olacaqlarını bildirmişdi. O zaman da erməni mediası bunu şübhə altına almışdı. Azadlıq Radiosunun erməni xidməti yazır ki, o vaxtdan ay yarım vaxt keçməsinə baxmayaraq, mühasirəyə düşdükləri deyilən Azərbaycan əskərlərinin geri çəkilib-çəkilməməsi barədə dəqiq məlumat yoxdur. Baş qərargah rəisi bir şey deyir, sakinlərsə başqa şey. Parlamentdəki Müdafiə Komitəsinin sədri müavini Armin Xasatryan deyir ki, öncə Edvard Asryanın hansı mövqedən danışdığına aydınlıq gətirmək lazımdır. Mi deyir ki, kanı deyir ki, onun Azərbaycana qan... Orada Azərbaycan ordusunun bir yox, bir neçə mövqeyi var. Baş qərargah rəisinin hansı mövqeydən danışması barədə heç bir məlumat verə bilmərəm. Amma ümumilikdə onun verdiyi məlumat adi gözlə müşahidə nəticəsində çıxarılan nəticələrdən qat-qat dəqiq olacaq. Parlamentdəki Müdafiə Komissiyası və müxalifətdə olan Ermənistan fraksiyasının üzvü Anna Qriqoryan da Baş Qərargah rəisinin son bəyanatını təkzib və ya təsdiq eləyə bilmir. Amma deyir ki, Ermənistan 13 sentyabr hadisələri zamanı itirdiyi mövqelərin heç birini geri qaytara bilməyib. Təəssüf ki, bu faktdır ki, 13 sentyabrda itirdiyimiz mövqeləri geri ala bilməmişik, istər Cermuxda, istərsə də İşxanasarda. Nerkin Hantda da eyni vəziyyətdir. Yəni, Azərbaycan tərəfi hücum elədiyi bütün zolaq boyu öz mövqələrini möhkəmləndirib və hazırda orada mühəndis işlər aparır. Yəni, geri çəkilmə niyyətləri yoxdur. Azadlıq Radiosunun erməni xidməti yazır ki, Ermənistan fraksiyasının üzvü, keçmiş müdafiə naziri Seyran Ohanyan bugünlərdə Ermənistan tərəfinin sentyabr döyüşlərində 50-dən çox mövqe itirdiyini demişdi. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi də Nirkin Hand, Cermux, İşxanasar və Qafan istiqamətlərində xeyli mövqe itirildiyini etiraf eləsə də dəqiq rəqəm göstərməyib. Parlamentdəki Müdafiə Komitəsinin sədri müavini Armin Xasatryan da 50-dən çox mövqe itirilməsi barədə onda dəqiq məlumat olmadığını deyir. Amma əvəzində ilk dəfə açıq və rəsmi şəkildə bəyan edib ki, Ermənistan son bir ildə 127 kvadrat kilometr ərazi itirib. Yeri gəlmişkən bu məlumatı Baş Qərargah rəisi Edvard Asryan da təsdiqləyir. Amma onun sözlərinə görə söhbət daha çox, təxminən 130 kvadrat kilometr ərazidən gedir. Əgər Ermənistan bizi ittiham eləmək istəyirsə ki, biz onların ərazisinə... Qeyd edək ki, Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, Azərbaycan sadəcə öz qanuni sərhədlərini bərpa eləyir. 30 ildən sonra erməni işğalında olan öz ərazilərinə dönür. Bu il sentyabrın 13-14-də Azərbaycan-Ermənistan sərhədində baş verən silahlı toqquşmalarda Ermənistan tərəfi 240, Azərbaycan tərəfi isə 79 nəfər itki verib. Tərəflər həmin insidentə görə bir-birlərini günahlandırırlar.